Salam dəyərli izləyicilər, küləkli hava şəraiti ilə bağlı vacib bir xəbərdarlığı diqqətinizə çatdırıram. Videonu paylaşıb burada üstəgəl işarəsinə bir dəfə toxuna bilərsiniz. Dekabrın 25-də Bakıda və Abşeron yarımadasında eyni zamanda əksər bölgələrdə gözlənilən küləkli hava şəraiti ilə bağlı sarı və narıncı xəbərdarlığı elan edilib. Bildirilib ki, Bakıda və Abşeron yarımadasında Salyan, Neftçala, Daşkəsəndə narıncı xəbərdarlığa uyğun olaraq şimal-qərb küləyi əsəcək və küləyin sürəti 28 metr/saniyəyə qədər güclənəcək. Şabran, Xaçmaz, Quba, Qusar, Siyəzən, Xızı, ümumilikdə Qərb bölgəsi, Qazaq, Ağstafa, Tovuz, Şəmkir, Samux, Goranboy, Balakən, Zaqatala, Qax, Şəki, Hacıqabul, Sabirabad, Şirvan, Füzuli, Zəngilan, Kəlbəcər, Laçın, Biləsuvar, Lerik, Yardımlı, ümumilikdə Cənub bölgəsi, Lənkəran, Masallı, Astara, Cəllabad, Mingəçevir, Yevlax, Naftalan, Bərdə, Tərtər, Gəncə, Gədəbəy, Göygöl, Qobustanda isə sarı xəbərdarlığa uyğun olaraq qərb küləyi əsəcək və küləyin sürəti saniyədə 21 metr təşkil edəcək.